Salam dəyərli dostlar, xoş gördük hər birinizi. Bugün mənim studiya tərtibatımı görürsünüz, kitabların əhatəsindəyəm. Bu yayın niyə belədir? Çünki sizlərdən, bəzi dostlarımdan iradlar gəlir ki, arxa fonunda kitablar olsun, kitablar stulun üzərində olsun, çünki çox yalnız görünür sənin görüntün efirdən. Savadlı görünməyin üçün, insanların səni qəbul eləməyin üçün yaxşı olar ki, əhatəndə, arxa fonunda kitablar olsun. Mən də bu tənqidlərdən nəticə çıxartdım, getdim kitabxanadan bu kitabları gətirdim, qoydum bura ki, sizin qarşınızda bir ziyalı obrazım canlansın. Əlbəttə ki, bunlar zarafatdır, amma mövzumuz kitablar olacaq, ona görə dedim ki, bu kitablar da nümayiş olunsun. İnsanlar kitaba həvəs göstərsin və belə bir məqsəd qoydum ki, hər gün və yaxud da həftədə 1-2 dəfə oxuduğum mənim diqqətimi çəkən kitablardan bəzi bölmələri sizlə paylaşım. Başa düşürəm ki, insanların başı qarışıq olur və müasir texnologiya ümumiyyətlə insanları bu kitablardan uzaq saxlayıb, insanların daha çox vaxtı müəyyən filmləri, videoları izləməklə keçir. Belə bir şəraitdə biz gərək yeniliyə özümüzü uyğunlaşdıraq. Bu baxımdan istəyirəm ki, oxuduğum kitablardan bizim günümüzə aid olan, dəxli olan, əlaqəli olan müəyyən notlar çıxardım və belə videolarla sizlə paylaşım. Əgər maraqlı olacaqsa bu video, çox xahiş edirəm, siz də bu kanalı, bu videonu öz dostlarınızla paylaşasınız. Bugün mən sizə mərhum dövlət xadimi Vəfə Quluzadənin 1999-cu ildə yazdığı Gələcəyin Üfüqləri kitabı haqqında danışacağım. O kitab Vəfə Quluzadə vəzifədən gedəndən bir az sonra dərc olunub, amma o kitabda onun vəzifədə olarkən verdiyi müsahibələr, yazdığı məqalələr də dərc olunub. Onların hamısını demirəm, amma içərisində çox maraqlı xatirələri özündə ehtifa edən yerlər var və bugün mən onlardan bir ikisini sizlə tanış edəcəm. Birinci oradan başlayayım ki, Vəfə Quluzadə mərhum prezidentimiz Əbülfəz Elçibəylə dost olub, onların dostluğu tələbəlik vaxtına təsadüf edir və eyni təxminən dövrlərdə onlar xaricdə, Misirdə fəaliyyət göstəriblər, tərcüməçi kimi çalışıblar. Vəfə Quluzadə də bunlardan qısa da olsa bəhs edib, mən kitabın həmin yerlərini indi sizin üçün oxuyuram. Vəfə müəllimin kitabında 1997-ci ildə Panorama qəzetinə verdiyi bir müsahibə də əks olunub. Müsahibədə göstərilir ki, tələbəlikdən sonra xaricə işləməyə gedən Vəfə Quluzadə Bakıya qayıdan kimi başqa dost tanışları ilə yanaşı, o vaxt qeyri-legal fəaliyyətdə olan tələbə yoldaşı Əbülfəz Elçibəylə də görüşüb. Əlcəzair qəzetlərində dərc etdiyi məqaləleri ona verib. Elçibəy də sonralar Xalq Cəbhəsinin qurultayında Vəfə Quluzadənin Əlcəzairdəki fəaliyyətindən söz açıb və onu tərifləyib. Bununla da onun adı AXC-nin adamı kimi KKB sədri İl Hüseyin Hüseynovun qara dəftərinə düşüb. Elə həmin müsahibədə Vəfə Quluzadə avtomobillərindən də danışıb. Bildirib ki, o ilk şəxsi maşınını Misirdə işləyəndə alıb. Bakıda Mərkəzi Komitədə işləyəndə də həmin aldığı Volqanı sürüb. Xatırlayır ki, o vaxt vəzifəli şəxslərin maşın alması bir az qorxulu idi. O isə Volqasını sərbəst sürüb. Hətta bir dəfə Volqaya görə adını Heydər Əliyevin məruzəsini salmağa səy göstərənlər də olub. Lakin Heydər Əliyev bildirib ki, o adam maşını halal pulla alıb, burada da qəbahətli heç nə yoxdur. İkinci maşını Əlcəzairdə işləyərkən 7000 dollar alıb. Markası Volkswagen-dir. Dediyinə görə Braziliyada yığıldığı üçün ucuz başa gəlib, amma yaxşı maşındır. Pulunu səfirliyə ödəyib və hissə-hissə məvazibindən çıxıblar. İndi də həmin maşını saxlayır. İstirahət günləri öz maşınında gəzməyə xoşlayır, özünü yaxşı avtomobilçi hesab edir. Kitabın bir yerində Vəfə Quluzadə bildirir ki, iqtidar, müxalifət, həm də neytral qüvvələrin ona simpatiyası var. Və bu haqda o belə deyir. Birincisi, çox fəxr edirəm ki, anti-sovet, anti-kommunist iqtidarında aktiv fəaliyyət göstərmişəm. Sovet İttifaqı, Kommunist Partiyası dağılandan sonra Azərbaycanda meydana gələn yeni qüvvələrlə sıx çalışmışam. Azərbaycan xalqının azadlıq, müstəqillik kimi idealları uğrunda həmin yeni qüvvələrlə birgə mübarizə aparmışam. Kitabın başqa bir yerində Vəfə Quluzadə
KKB-nin onu əməkdaşlığa cəlb etmək istədiyini də deyib. Müxbir sual verib, KKB-dən sizə təklif olunan əməkdaşlıq nədən ibarət idi ki? Cavab, yarım səhifəlik bir kağıza qol çəkib öhdəlik götürmək lazım idi ki, onlarla işləyəcəm. Tam dəqiqliklə inanıram ki, o zaman xaricə gedən yoldaşlarımın hamısı bunu ediblər. Çünki həmin zaman bunsuz savadlı adamların işləməsi mümkün deyildi. Mən isə imtina etdim. Bütün dostlarım getdilər. Kimi qaydanda maşın gətirmişdi, kimi də dostum Əbülfəz Elçibəy kimi maşınsız gəlmişdi. Əbülfəz bəy əl açıq idi, pullarını xərcləyirdi. Belə, əziz dostlar, kitabda çoxlu maraqlı xatirələr, çoxlu toxunması, məqamlar var, amma sizi yormamadan ötürü özüm bu videonu qısa etdim. Növbəti yayınlarda mən onlara da toxunacam, eləcə də başqa bu kitablardan, digər kitablardan sizin marağınızı çəkəcək, detalları seçib sizlə paylaşacam. Amma siz də gərək YouTube-un şərh yerində yazasınız ki, bu cür yayınlar doğrudan mı faydalıdır, sizin marağınızı çəkir, yoxsa yox, ona baxıb mən də bir qərar verim. Sağlığınla qalın, növbəti yayınlarda görüşənə qədər.